Salam, Misiya TV-də xoş gördük. 18 yanvar bu saat olan xəbər buraxılışını təqdim edirik. Bayraktar puallarının istehsalçısı olan Baykar Savunma Şirkətinin rəhbəri Səlcuq Bayraktar Massachusetts Texnologi İnstitutunun bir əməkdaşının Azərbaycanın vətən müharibəsi dövründə Səlcuq Bayraktara təhsil verdiyimiz üçün utanırıq sözlərinə münasibət bildirib. Səlcuq Bayraktar bu ittihama öz Twitter səhifəsində cavab verir. Bayraktar yazıb, utanmalı olan etdiyiniz soyqırım və qətliamdır. Biz torpaqlarımızı geri aldıq və bununla da ancaq qürur duyuruq. NATO qarşıdakı dövrdə Azərbaycanla yüksək səviyyəli siyasi diyaloğun və geniş praktika əməkdaşlığın davam etdirilməsinə ümid edir. Bu barədə trenddə NATO-dan bildirilib. NATO baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina bu yaxınlarda regiona etdiyi səfəri zamanı Azərbaycanın bir sıra rəsmiləri ilə görüşüb. Görüşlər zamanı NATO ilə Azərbaycan arasında əməkdaşlıq məsələləri, o cümlədən planlaşdırma və təhsil prosesi proqramı çərçivəsində Azərbaycan hakimiyyəti ilə əməkdaşlığın bərpası məsələlərinə baxılıb deyə təşkilatdan bildiriblər. Cənubi Qafqazdakı vəziyyətə gəlincə NATO-dan qeyd ediblər ki, Alyans Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşması üzrə addımları görməyə ümid edir. Ermənistan və Azərbaycan NATO-nun dəyərli tərəfdaşlarıdır. Biz tərəfləri zorakılığın bərpasına səbəb ola biləcək hərəkətlərdən çəkinməyə çağırırıq. Həll olunmayan məsələlər diplomatiya yolu ilə həll edilməlidir. Biz Minsk qrupu prosesi çərçivəsində və xaricində dialoqu alqışlayırıq və iki ölkə arasında münasibətlərin normallaşdırılması üzrə addımların atılmasını görməyə ümid edirik deyə təşkilatdan bildiriblər. Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinin humanitar işlər üzrə müşaviri Amiya Dilçilik İnstitutunun sabiq direktoru Möhsün Nağısoylu hörümçək sözünün 2021-ci ildə nəşr olunan Azərbaycan dilinin orfoqrafiya lüğətindən çıxarılmasına və spider sözü ilə əvəz olunmasına aydınlıq gətirib. Möhsün Nağısoylu APA-ya açıqlamasında bildirib ki, spider təkcə hörümçək mənasını vermir. Spider həm də yeni sözlər, yeni mənalar lüğətinə əsasən minik avtomobillərində yığılan, bəzən açılıb götürülə bilən dama malik, iki yan qapılı və bir və ya iki sıra oturacaqlı kuza növüdür. Hörümçək sözü təsadüfən buraxılıb, amma hörümçək kimilər var. Yəni, hörümçək sözü lüğətdən çıxarılmayıb. Bu lüğəti 12 nəfər hazırlayıb. Mən elmi redaktoruyam. Məndən başqa 2 nəfər məhsul redaktor var. Lüğətdə təsadüfən bir söz olmayanda faciə olur. Biz əcnəbi sözlər əvəzinə milli sözlər daxil etməyə çalışmışıq. Dünyanın bütün lüğətlərində səhv olur. 90 min sözdən bir söz təsadüfən getməyib. Bu qəsdən olmayıb. Qeyd edək ki, bununla bağlı dilçi alim Qulu Məhərrəmli status paylaşıb. O bildirib ki, Azərbaycan dilinin sonuncu orfoqrafiya lüğətində hörümçək sözü çıxarılıb, spider sözü salınıb. Brent markalı neftin qiymətinin 2014-cü ilin oktyabr ayından sonra ilk dəfə 87 ABŞ dolları ötməsindən sonra bazarda potensial neft çatışmazlığı səbəbindən qara qızılın qiyməti artmaqda davam edir. Şimal dənizində hasil olunan Brent neftinin mart futuristləri 0,93% bağlaşaraq bir bareli 87,28 ABŞ dollarına satılıb. WTI neftinin mart futuristlərinin qiyməti isə 1,25% artıb. Artaraq bir bareli 84,34 ABŞ dolları təşkil edib. İnvestorların neftin tələb və təklif balansının qiymətləndirilməsi neft bazarında müsbət dinamikanın müşahidə olunmasını şərtləndirir. Analitiklər hesab edirlər ki, omikron ştammının tələbə gözlənilənindən az təsir göstərməsi inanılmaz dərəcədə böyük çatışmazlığın hiss olunmasına səbəb olub. İnvestorlar həmçinin Əbu Dabidən gələn xəbərləri də qiymətləndirirlər. Belə ki, 3 neft çəninin partlaması bazarda gərginliyi artırıb. Bundan başqa treyderlər OPEC-in hesabatının dərc olunmasını gözləyirlər. Azərbaycanın hüquq mühafizə orqanları kiber cinayətkarlıqda təqsirləndirilən Bulqarıstan vətəndaşını beynəlxalq axtarışa verib. Bu barədə məlumat Interpolun saytında yerləşdirilib. Bildirilib ki, 33 yaşlı Niyazi Sevinç kompüter materiallarını dəfələrlə qanunsuz mənimsəbə və kiber cinayətkarlıqda təqsirləndirilir. Onun saxlanılması üçün qırmızı bülletenlə Interpola müraciət edilib. Azərbaycan məhkəmələri tərəfindən Niyazi Sevinç təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində dövlətlər arası axtarış elan olunub. Dünya ölkələri öz səhiyyə sistemlərini gələcəkdə baş verə biləcək yeni pandemiyaya hazırlamalıdırlar. Bunu BMT-nin baş katibi Antonio Guterres deyib. Biz yeni pandemiya monitorik yoluxanların erkən müəyyən edilməsi, hər bir ölkədə yoluxmaların artmasına sürətli cavab üzrə planlar, həmçinin Ümumdünya Səhiyyə Təşkilatının səlahiyyətlərinin artırılması vasitəsilə hazırlaşmalıyıq, deyə baş katib bildirib. Guterres əlavə edib ki, Dünya Birliyi koronavirus pandemiyası ilə mübarizədə əsasən də vaksinasiya sahəsində qoyulan hədəflər
hədəflərdən hələ çox geri qalır. Baş katib vaksinasiyanın sürətinin inkişaf etmiş ölkələrdə Afrikadan 7 dəfə yüksək olduğunu qeyd edib. Guterres'in sözlərinə görə dövlətlər xəstəliklərin qarşısının alınması, diaqnostikası və müalicəsi sistemlərini gücləndirməli və bütün ölkələr üçün ümumi tibbi sığortaya nail olmağa çalışmalıdırlar. Bu saatda olan xəbər buraxılışını təqdim etdiyi, gözünüzdən müğayət olun, görüşərik.